Almanya kansleri Olaf Scholz bir daha beyan edib ki, Rusiyanın Ukraynaya karşı müharibəsi bitene kadar Ukrayna NATO'ya üzv olmayacak. O hazırda prioritet məsələnin Ukraynanın təhlükəsiz zəmanətləri ve ordunun döyüş kabiliyetinin artırılması olduğunu vurguluyor. Kansler bir daha Ukraynaya lazım olduğu müddətdə dəstək vəd edib. O qeyd edib ki, hazırda Almanya'nın Ukraynaya yolladığı mülki ve hərbi yardımın həcmi 16,8 milyard avro təşkil edir. Almanya bu göstəricidə Birleşmiş Ştatlarda sonra ikincidir. Scholz Ukraynaya zəruri silahlar, o cümlədən zirehli döyüş maşınları, hava hücumundan müdafiə sistemləri və artilleriya tədarükünün davam edəcəyini vurğulayıb.